Biz isə nə etmişik? Ərizə yazmışıq Ermənistanın Azərbaycana qarşı təcavüzü ilə bağlı. Ünvan isə Avropa İnsan Hüquqları Məhkəməsidir. Bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kəmal Cəfərov APA-ya açıqlamasında bildirib. Millət vəkilinin sözlərinə görə, ərizədə Azərbaycanın Dağlı Qarabağ bölgəsinin və 7 ətraf rayonumuzun Ermənistan tərəfindən 30 ilə yaxındır ki, davam edən işğalı nəticəsində Azərbaycan vətəndaşlarının yaşamaq hüququnun şəxsi və ailə həyatına hörmət və dini etiqad azadlıqlarının işgəncəyə və pis rəftara məruz qalmamaq, mülkiyyət və sərbəst hərəkət hüquqlarının pozulması məsələləri qaldırılır və həmçinin Azərbaycanın 3890 vətəndaşının itkin düşməsi və Ermənistanın da bu şəxslərin aqibətinin araşdırılması üçün hər hansı bir tədbir görməməsi barədə dəlillər irəli sürülür. Bununla yanaşı, ötən ilin iyul ayında Ermənistan Silahlı Qüvvələrinin Tovuz istiqamətində hərbi təxribatı, həmçinin 44 günlük müharibə zamanı Ermənistan Silahlı Qüvvələrinin törətdiyi müharibə cinayətləri və hərbi əməliyyatlar zonasından uzaq məsafədə yerləşən şəhər və kəndlərimizin mülki infrastrukturun kasetli və fosforlu mərmilər, uzaq mənzilli ballistik raketlər ilə atəşə tutulması və bunun nəticəsində də 93 şəxsin, o cümlədən 12 uşağın və 28 qadının həlak olması, 423 şəxsin, o cümlədən də 51 uşağın və 104 qadının yaralanması, Gəncə şəhərində çoxmənzilli 10 bina daxil olmaqla 264 evin tamamilə dağıdılması və 9294 fərdi evə və digər əmlaklara ziyan vurulması barədə sübutlar təqdim edilib.